Ermənistan silahlı qüvvələri bölmələrinin şərti dövlət sərhəddində törətdiyi təxribat nəticəsində Azərbaycan ordusunun şəhid olan hərbiçisi, müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Orxan Noruzəlizadə torpağa tapşırılıb. O, anasının yanında dəfn edilib. Vətən sağ olsun. Şəhidimizlə vida mərasimi Axstava rayonunun Vurğun qəsəbəsində şəhidin ailəsinin yaşadığı evdə keçirilib. Mərasimdə şəhid ailələri və qazilər, hərbiçilər, ictimaiyyət nümayəndələri iştirak ediblər. Vida mərasimindən sonra şəhidimiz doğulduğu Vurğun qəsəbə qəbristanlığında dəfn olunub. Vətən sağ olsun. Şəhidlər hamısına rəhmət deyir ki, öldü var, döndü yox. Orxan Novruzəlizadə 2 ilə yaxındır ki, Azərbaycan ordusunda müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu kimi xidmət edib. Vətən müharibəsinin iştirakçısı olub. Vətən müharibəsi iştirakçısı medali ilə təltif edilib. Subay olan Orxanın bir qardaşı və iki bacısı var. O deyirdi, mən hərbiçi olacağım. Sonra da dedi ki, son vaxtlar, mən şəhid olacağım. Şəhidlik zirvəsini ucalacağım. Siz fəxr edin ki, mən sizin şəhid qardaşınızam. Vətənpərvər bir gənc idi. 44 günlük vətən müharibəsində iştirak elədi. Oradan da çox döyüş yoldaşlarının özünü danışdığına görə böyük işlər gördülər vətən müharibəsində. Çox gözəl bir uşaq olur, çox qayğı keç bir uşaq olur, vətənlə bağlı uşaq olur, torpağına bağlı uşaq olur. Anası da bu poyez qəzası keçirdi, ili heç çıxmıyor. Onlar bir-birini olsun olsa elə bir istəyirdi ki, Şəhid Orxan Novruzəliyev anası Mətanət Əliyevanın yanında dəfn olunub. Allah rəhmət eləsin. Vasif Vaqifoğlu, Rəşad Əli İskəndarov, Səbinə Vaqifqızı, Space Xəbər, Axstafa.